Mən açığını deyim ki, İranın buradakı apardığı işlər uzun illərə gedib çıxır. Uzun vaxtdır ki, İranın buradakı diplomatik korpusu Azərbaycanda yalnız təxribat aparmaqla məşğuldur. İran səfirləri çox riyakar, ikiyüzlü şəkildə Azərbaycanın siyasətini üzvə tərifləsə də arxadan İran tərəfindən hazırlanan müxtəlif təxribat planlarının həyata keçirilməsində fəal surətdə iştirak edirlər. Mənim yadımda 1994-cü il 4 iyunda keçirilən 4 iyun qiyamı düşür. O zaman İranın Azərbaycandakı səfiri Nəhavəndiyan buradan maşın sürərək Gəncəyə getmiş, Surət Hüseynoğlu görüşmüş, ona Quran hədiyyə etmiş, nə bilim nələr. Bunlar balaca bir fürsət düşən kimi fəallaşan və Azərbaycan dövlətini içəridən sarsıtmağa çalışan çox vicdansız bir ölkədirlər və bu vicdansız ölkə həmişə özünün buradakı 5-ci kolonun vasitəsilə daxili sabitliyi pozmağa, hətta yer gələndə daxildə müxtəlif silahlı dəstələrin düzəldilməsinə, dini informasiyanın təbliğinə və öz ətraflarına müəyyən dini inançlı insanları cəlb edərək onları Azərbaycan dövlətçiliyi əleyhinə çevrilməsinə böyük qüvvə sərf edirlər, böyük maliyyə vəsaitlərə ayrılırlar. Açığını deyim ki, mən məhərrəmlik aylarında, xüsusilə məhərrəmlik aylarında bizim bütün məscidlərdə İran mevlularının peyda olunmasını həmişə görmüşəm və buna qarşı heç bir mübarizə aparılmamasının şahidi də olmuşam. Bu İran mollaları Azərbaycan məscidlərində nə edir, onların nə işi var və bunlara kim viza verir, kim sərhəddən buraxır və bunları burada kim qonaq edir, kim onu yedirib içirdir və burada mərsiyə deyənlər İrandan, ondan xütbə söyləyənlər İrandan. Nə bilim, ya Hüseyin, ya Həsən şərqləri altında mərsiyə çıxarıb müxtəlif tamaşalar göstərənlər də İran tərəfindən gəlib bu əraziyə cəmlənirlər. Bakının müəyyən kəndlərində onların mərkəzləri var. Bu mərkəzlər ifşa edilsə də hələ də bu və ya digər formada fəaliyyət göstərirlər. Onların bir qismi həbsdədir, həbs altında yatırlar. Amma son dövrlərdə yenə də canlanma var. Xüsusilə bu İranın Azərbaycana qarşı hərbi zərbəsi, belə hərbi zorbası artdıqdan sonra bunlar da fəallaşıblar. Və elə şəhidlərin dəfnində də siz gördünüz nələrin şahidi olduq. Orada da bir onlar toplaşmışdılar. Və təcəssüsünü tutulmuş kimi. Bu da var idi, amma toplaşma üzvləri var və Azərbaycanda onlar konstitusiya quruluşunu devirmək üçün silahlı müqavimət hazırladıqlarını da gizlətmirlər. Bunlar kimdir? Özünü Kərimə dövlətini elan edən Hüseyinin toplaşmasından da söhbət gedir. Və bu plan da İran tərəfindən təbii ki dəstəklənir. Amma burada hər birimizi narahat edən bir məsələ İranın Bakıdakı səfirliyidir ki, o səfirlik bu planın içindədir, bu işin içindədir. Bu həm də təhlükənin miqyasından da xəbər verir və sizcə nəyi gözləyək? Bizə daha nələr gözləyir? Bəli, Bakının, İranın Azərbaycandakı səfiri həqiqətən də çox ciddi pozuculuq işləri ilə məşğuldur. Dövlət əleyhinə sui-qəsd hazırlamaqla məxsuldur. Onun sərəncamında olan diplomatik seriyalı maşınları İrandan təxribatçı ədəbiyyatın, müxtəlif video materialların və hətta maşınların içərisində müxtəlif Azərbaycandan İrana keçmiş və indi buraya gələrək burada təbliğat aparmaq və bəzi rayonlarda dini tədbirlər adı altında belə deyək, mitinglər keçirməyə çalışan qüvvələri müəyyən təxribatçı materiallarla təcrüz etmək də o həmin adamın ötəsinə düşmüşdür, həmin adam həbs edilibdir. Maşın içərisindən də xeyli miqdarda dini sözlər yazılmış köynəklər, ondan sonrasına müxtəlif ədəbiyyat, video materiallar və s. çıxarılıbdır. Tüm bunlar onu göstərir ki, İran səfirliyi diplomatik fəaliyyətin tənzimlənməsini əsasını təşkil edən beynəlxalq konvensiyaların tamamilə hüdudlarından kənara çıxıbdır. Pozuculuq və təxribat işləri ilə aparılıbdır. Aparır.
Azərbaycan dövlətçiliyini yıxmaq məqsədilə böyük sui-qəsdlər planına başçılıq edir. Bax, bütün bunları əsas götürərək, indi istintaq aparılır, bunların hamısı sübuta yetiriləcək. Həmin səfir non-grant elan edilməli və təcili surətdə Azərbaycanın ərazilərindən qovulub çıxarılmalıdır. Bu bir. İkincisi, onunla birlikdə bu əməliyyata cəlb edilən digər səfirlik üzvlərinin məsuliyyət dərəcəsi müəyyən edilməli və çalışılıb onların diplomatik toxunulmazlığının ləğv edilməsi şərti ilə məsuliyyətə cəlb edilməlidirlər. İndi tutalım ki, səfir toxunulmazdır, birinci katib toxunulmazdır və s. Amma səfirliyin bütün üzvləri, hətta orada yerli Azərbaycanlılar da iştirak edirlər. Bunların hamısında ciddi məsuliyyət ölçüsü götürülməlidir. Bu adamlar cəzalandırılmalıdır. Bütün qırmızı cizgiləri aşdı, qırmızı xətti keçdi. Biz dediyim kimi, səfirin cəzası verilməlidir bu ölkədən biabırçı formada onu qədim dövrlərdə belə səfirləri üzərinə bal çəkilmiş eşşəyin üstünə mindirərək sərhəddə qədər ötürürdülər. İndi bu səfiri də özünə layiq, etdiyi əməllərə layiq formada non-grant elan edilməli və ölkədən çıxarılmalıdır. Mənim zənnimcə bunun başqa çıxış yolu yoxdur. Və bundan sonra Azərbaycanla diplomatik əlaqələr, İranla diplomatik əlaqələrin səviyyəsini minimuma indirmək lazımdır. Tam məzmunlu, tam mənalı diplomatik əlaqələrin bir müddət askıya alınması lazımdır. Yəni biz də orada bir müvəqqət işlər vəkilini saxlaya bilərik. Onların da burada səfirliyində bir müvəqqət işlər vəkilinin olması kifayət ola edə bilər. Və mənim zənnimcə bu cür hərəkət edən, səfirliyi sui-qəsd yuvasına çevirmiş, Azərbaycan dövlətçiliyi əleyhinə sui-qəsd yuvasına çevirmiş adamlar bu və ya digər formada cəzasını almalıdırlar. Və üstəlik də səfirlik və burada diplomatik missiyanın belə deyək, səviyyəsi minimuma indirilməlidir. Cavab olaraq onlar da bizə nəyisə deyə bilər. Bəzi qoy, lap elə səfirliyimiz orada bir müddət fəaliyyət göstərməsin. Bir müvəqqət işlər vəkili səviyyəsində diplomatik təmsilçimiz olsun. Nəhayət biz bu ölkəyə qarşı ciddi tədbirlər görməliyik. Hansı tədbirləri görməliyik? Azərbaycan cəmiyyətini ciddi maarifləndirmək lazımdır. Bu İranın hansı bir dövlət olduğunu, hansı bir tip dövlət olduğunu Azərbaycan xalqına izah etmək lazımdır. Bu şov proqramları hamısı bağlanmalıdır. Bizə kiminsə dərdi, kimsə kimdən evləndi və kimsə kimi aldatdı çıxdı lazım deyil. Bizə Azərbaycan vətəndaşına izah eləmək lazımdır ki, sənin dövlətinə hansı istiqamətlərdən təhlükə gəlir. Sən nə etməlisən? Azərbaycan xalqının vətənpərvərlik hisslərini, duyğularını qaldırmaq üçün maarifləndirici verilişlərinin sayını artırmaq lazımdır. Bunlar Azərbaycan xalqını yuxuya verir. Bunlar Azərbaycan xalqının intellektual səviyyəsini, ondan sonra mədəni səviyyəsini tamamilə başqa istiqamət aparırlar. Pozurlar, dağıdırlar. Ona görə də biz səfərbər olmalıyıq. Üstəlik, İran Azərbaycana qarşı televiziya proqramları ilə, radio proqramları ilə böyük pozucu verilişlər verir. Eyni verilişləri biz də yeniləməliyik. Azərbaycandan İran əhalisinə, 42 milyonluq, hətta daha çox olan Azərbaycan əhalisinə təmiz Azərbaycan dilində verilişlər hazırlanmalıdır. Mollakratiyanın mahiyyətini açan, İran İslam Respublikasının xarici siyasətinin mahiyyətini açan, bunların müsəlman əhli olmadığını, bunların müsəlman dininə xəyanət etdiklərini və digər nöqsanlarının hamısını açıb ortaya tökmək lazımdır. Bunlar bu dövlət faşist Ermənistanı ilə əlaqə saxlayan necə dövlət ola bilər? Faşist dövlət adlandırmaq olar. Ondan sonrasına Paşinyanın əlini sıxıb ona dron göndərməyi vəd edən, hətta başqa raket sistemləri göndərməyi vəd edən müsəlman dövlətinin haqqı varmı ki, özünü şiə dövləti adlandırıb, biz şiələri də özünün liderliyini qəbul etməyə çağırsın. Heç bir haqqı yoxdur. Onlar müsəlman deyirlər. Mən bir dəfə demişəm, müsəlmançılığı bu bölgədə ən gec qəbul edən, hətta Məhəmməd Peyğəmbərə qarşı həqarətlər edən bir xalqdırlar. Mən Fars millətini nəzərdə tuturam. Və ona görə də
Mən belə başa düşürəm ki, bu saat Azərbaycan bir neçə istiqamətdə fəaliyyətini gücləndirməlidir. Deyirlər, sərhədlər də bağlanmalıdır. Burada tamaşaçılar yazılar ki, İranla sərhədlər bağlanmalıdır. Əlbəttə bağlanmalıdır. Onsuz da bağlıdır bu saat sərhədlər. İndi təyyarə xətti var və s. və s. Amma hələ ona baxacaq. Ona baxmaq lazımdır. İranın hərəkətlərini izləməliyik. Amma mütləq əks təbliğat işləməlidir. Onlar ciddi təbliğat aparırlar. Cənub Azərbaycandan nə qədər mühacir gəlir Azərbaycana? Biz niyə onlara burada sığınacaq vermirik? Niyə bu onlara bir müəyyən gizli mənzillərdə niyə yerləşdirmirik? Onların çoxunun radio verilişləri proqramları var. Onların çoxunun televiziya verilişləri, YouTube kanalı ilə televiziya verilişləri var. Onlar fars dilində verilişlər apara bilir. Biz Güney Azərbaycanın potensialından, oradan bura gələn mühacirlərin potensialından geniş istifadə etməyə bacarmalıyıq. Onlar bizim qardaşlarımızdır, soydaşlarımızdır. Onlar bizi buradan bir yoruc adamı toğluyor, aparıb, əllərinə silah verib, Azərbaycana qarşı qaldıra bilirlər. Biz oradan bura axışıb gəlmək istəyən 10 minlərlə adamı çətirimizin altında toplaya bilmərik, çox asanlıqla toplaya bilərik. Və onlar çox həvəslə bizə bura gələr və bizim də bir qardaş kimi ümumi düşmənə qarşı mübarizə apara bilər. Bu xətti biz ciddi surətdə təşkil etməyi və işə salmağı bacarmalıyıq. Həm təbliğat və əks təbliğat, həm mühacirlərin Azərbaycanda qəbul edilməsi, onlara normal şəraitin yaradılması, onların İrana qarşı müəyyən radio və televiziya verilişlərinin verilməsi üçün şəraitin yaradılması lazım gələrsə mən bunu öz şəxsi fikrim kimi deyirəm. Həmin mühacirlərdən könüllülər dəstəsinin formalaşdırılması, həmin könüllülər sayını istəsək 10 minlərə çatdıra bilərik. Və onlar da qoy burada müəyyən toplanış keçirsinlər, müəyyən təlim keçsinlər və İran Fars Molla rejiminin o gələcəkdə başına gələcək fəlakətlərdən birinin iştirakçısına çevrilsinlər. Çünki Newtonun bir sözü var, təsir əks təsirə bağlıdır. Uzun illərdir ki, onlar bizə ciddi təsir göstərir, biz onlara cavab vermirik. İndi cavab reaksiyaları mütləq hazırlanmalıdır və mütləq İran cəmiyyətinə bunlar nəql edilməlidir. Və burada biz Güney Azərbaycanlıların potensialından geniş istifadə etməliyik. İran xalqının boğazından kəsib müxtəlif Suriyaya, İraqa, nə bilim Livana, nə bilim Yəmənə maliyyə yardımları ayırıb onları qarışdırmır. İran dünyada terroru təşkil edən, maliyyələşdirən ölkə kimi tanılıbdır. 4 ölkədən biridir. Niyə bu bizə qarşı terror hərəkətlərində bulunan, bu əsl terrordur, dövlətə qarşı suiqəstdir, dövlət çevrilişinə cəhddir. Bununla bağlı Azərbaycan Cinayət Məcəlləsində müxtəlif ağırlaşdırıcı maddələr var. Bunların hamısını işə salmaq lazımdır və hələ ki əldə olan tutulmuş adamları bax bu maddələrlə ciddi surətdə məhkəmə hökmünə tabi etdirib cəza müəssisələrinə göndərmək lazımdır. Üstəlik onlar vasitəsilə Azərbaycanın bəlli nöqtələrində bu saat məlumatlı adamlar bilir ki, hara daha fəaldır, haradan daha çox İran qoxusu gəlir, harada daha çox Azərbaycanın dövlətçiliyi əleyhinə mübarizə aparan qüvvələr var. Bunların hamısı üzərində ciddi nəzarət qoyulmalıdır. Mən vətəndaşlarımızın qorxdurulması və çəkindirilməsi xəttini elan etmirəm. Mən bildirirəm ki, bunu bildirmək istəyirəm ki, dövlətə sədaqəti olmayan, dövlətə xəyanət yoluna düşmüş adamlar cəzasını görməlidir. Və bununla, bunlar digərlərinə də ibrət dərsi olmalıdır ki, bu dövlətdə yaşayıb, bu dövlətdən bəhrələnirsənsə, bu dövlətə sədaqətli olmalısan. Bəli, çıx dövlətin çatışmazlıqlarını tənqid elə, yaz, poz, nə istəyirsən elə. Amma dövlətin əleyhinə, dövlətin dünyavi quruluşunu dəyişmək, onu dini dövlətə, teokratik dövlətə çevirmək, Allah sizə lənət eləsin. Siz kimin dalınca gedirsiniz? Ay bədbaxlar, mollaların arxasınca gedirsiniz, molla rejiminin arxasınca gedirsiniz. Pis yaxşı bir dövlətimiz var, demokratik qaydalar var, dünyavi qaydalar var, müəyyən azadlıqlar var. Bu azadlıqları genişləndirmək, Azərbaycanı daha da inkişaf etdirmək, Azərbaycanın sözün həqiqi mənasında demokratik və modern bir dövlətə çevirmək üçün cəhdlər edirik. Bir tərəfdən erməni təcavüzkərlər, o bir tərəfdən İran mollalar, bizə imkan vermirlər. Hələ mən Rusunun obrisini demirəm. Görmüsünüz,
çember içerisindeyiz. Başımıza od yağdırırlar. Bunun bakmayarak biz Azerbaycan halkının rifah halini de temin etmeye çalışırız. Çalışırız ki ölçü inkişaf etsin, mühkemlensin, ordumuzu mühkemlendiririk ve üstelik de kardeş Türkiye ile sık alakada bu bölgedeki liderlik rolumuzu günü günden koruyup artırırız. Adamlara mariflendirici söhbətler edilmelidir. Təbliğatçılar vasitəsi hazırlamalı. Komünist Partiyasının dövründə Lektor qrupu var idi, təbliğatçılar qrupu. Onlar müxtəlif rayonlara və müxtəlif məntəqələrə, yaşayış məntəqələrdə ezam edilirdi. Onlar orada aydınlaşdırıcı söhbətlər aparırdı, insanlarımızı marifləndirirdi, insanlarımızın suallarına cavab verirdi. Eyni zamanda insanlarımızın dərdini öyrənib, xüsusi arayış yazaraq o zamanki mərkəzi komitəyə təqdim edirdiler. İndi bir çoxlu təbliğatçı ordusu yaratmaq lazımdır ama bunları müxtəlif təhlükə ərz edən bölgələrə göndərmək orada İranın Azərbaycana yönəli siyasətini ifşa edən faktların hamısını bir-bir sadalayıb cəmaatın nəzərinə çatdırmaq lazımdır. Üstəlik onların problemlərini öyrənib gətirib Prezident Administrasiyasına, LAB Prezidentin özünə çatdırmaq lazımdır ki, adamlarımızın problemləri var. Biz qoymamalıyıq ki, adamlarımızın pis dolanışından, maddi çatışmazlıqlarından, bəzilərinin əlbəttə ki, harınlığından doğan hərəkətlərdir bunlar İranı müdafiə etmələri. Amma hər halda insanlarımızın problemlərini öyrənib, gətirib bu hakimiyyət organlarına çatdırmalıyıq ki, məmur özbaşınalığına bu bölgələrdə son qoymaq lazımdır. Sonra bu bölgelerde kasıb küsuf var, füqara var ve onların problemlerini hüll etmek için ciddi sosyal kampanyalar hayata geçirilmelidir. Onlara yardım gösterilmelidir. Bizim buna imkanımız da var. İndi gelen ildən pensiyalar, təqayüblərin, ondan sonrasında maaşların böyük ölçüde kaldırılması gözlənir. Mən belə hesab edirəm ki, bu il ərzində mütəmadi xarakter daşımalı. Biz insanlar bahalaşma ve qıtlıqla əlaqədar olarak insanlarımızın pisləşən vəziyyətini aradan qaldırmalıyıq. Üstəlik biz insanlarımıza harada o yaşayırlar yaşamasından asıl olmayaraq faizsiz kreditlərin verilməsi böyük kreditləri nəzərdə tutmuram. Kiçik kreditlərin kənd təsərrüfatı üçün ondan sonra özün şəxsi təsərrüfatını inkişaf etdirmək üçün insanlara kreditlərin verilməsi kampaniyasına başlanmalıdır. Biz insanlarımızın yüksək maddi rifah halını təmin etdikdən sonra İran, Miran, heç kim bura burun soğa bilməyəcək. Biz insanlarımızı gözümüzün nuruna, gözümüzün ışığına çevirməliyik və eyni zamanda harınlayıb qırmızı xətləri keçənləri də ciddi surətdə cəzalandırmalıyıq.